Yeni bir gündə xoş gördük hər birinizi. Dəyərli izləyicilərimiz, 3.1 sotda kupçalı, 4 otaqlı, tam təmirli həyət evimiz satışa çıxıb. Evimiz çox gözəl bir yerdə yerləşir. Sabunçu rayonu. Savalan qəsəbəsində, Savalanın girişində avtobus dayanacağına yaxındır. Qapıya kimi yolu da asfaltdır. Qazı, suyu, işığı var və daimidir. Sənədlər də hamısı tam qaydasındadır. Evin də torpağında kupçası var. Bu gözəl evimizin qiyməti 115 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Evin hər bir tərəfinə keçmək də mümkündür. Evimizin qarşısında navesi də yığılıb. Daxil olaq evə. Aboyu vurulub. İstilik sistemi kombidir. Evə daxil olarkən sol tərəfdə mətbəximiz yerləşir. Mətbəx mebeli də quraşdırılıb, satış zamanı evdə qalacaq. Sağ tərəfdə qonaq otağıdır. Otaqları geniş, həm də işıqlıdır. Pəncərələrin qarşısını heç bir maneə kəsmir. Bir daha evimiz haqqında məlumatı qeyd edim. Sabunçu rayonu Savalan qəsəbəsində yerləşir. 3.1 sotda kupçalı, 4 otaqlı, təmirli həyət evidir. Evin də torpağında kupçası var. Qiymət 115 min manatla satışa çıxıb, real alıcıya da endirim olacaq. Kim alacaqsa Allah çoxlu-çoxlu xeyir versin. Əlavə hər hansı bir sualınız olsa, səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdaram.